Salam hörmətli müəllimlər. Bugün Ələddin müəllimin kitabından bir maraqlı suala baxmağı nəzərdə tutmuşuq. Deməli, bizə verilib Z kompleks ədədləri üçün modulda Z çıxı 2 çıxılsın 2 bərabər 3 olarsa, modulda Z üstəgəl 3 üstəgəl 3i ifadəsinin ən böyük qiymətini tapmalı. Birinci baxaq bura bu hissəyə. Z-i verib bizə. Z kompleks ədədini qeyd edək A üstəgəl B şəklində. Gətirib yerinə yazsaq, onda almış oluruq A çıxılsın 2 üstə gəlinsin. B çıxılsın 2i bərabərdir nəyə? 3-ə. Bizə bu ifadə verilir. Amma bizdən bu ifadənin nəyi istəyir? Ən böyük qiymətini. Deməli, modul, burada da qeyd edəsə eyni qayda ilə yerinə, modulda 3 üstə gəlinsin, A üstə gəlinsin, B üstə gəlinsin, 3i ifadəsində bu ifadəni almaq üçün hansı şəklə salacağım bunu? Yazacağım bunu. Modulda A çıxılsın 2 üstə gəlinsin, modulda B çıx 2i üstə gəlinsin 5 üstə gəlinsin 5i. Ki bu ifadəni almış olaq. Yəni bu ifadəni hələ açsaq bizə bu ifadəni nədir? Verəcək. Bir dənə şərt yadımıza salaq modulun tərifi. Modulda A üstə gəlir B kiçik bərabərdir. Modul A üzərinə gəlinsin nədir? Modul B. Modulun bu tərifindən istifadə edib bu ifadənin ən böyük qiymətini tapacağıq. Deməli, şərtimizə görə bu ifadə, bunu belə deyək də x desək, buna bir y desək, onda bu şərtə görə alırıq burada bu ifadə kiçik bərabərdir. Modulda A çıxılsın 2, üstə gəlinsin B çıx 2i, üzərinə gəlinsin, modulda 5 üzərinə gəlinsin 5i. Gördüyünüz kimi bu ifadənin qiyməti bizdə 3 verilib. Digər ifadənin modulu bizdə verilir kök altında 5'in kvadratı üstə gəlinsindən 5'in kvadratı. Deməli onda modulda Z üstə gəlinsin 3 üstə gəlinsin 3i kiçik bərabər almış oluruq. 3 üstə gəlinsin 5 kök altında 2. Deməli bu ifadənin ən böyük qiyməti 3 üstə gəlinsin 5 kök altında 2 edir. Hələlik bu qədər, sağ olunuz.